Bugün mərhum jurnalist, Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun qətlə yetirilməsindən 14 il keçir. Bu münasibətlə ictimai-siyasi fəallar, jurnalistlər və partiyalar Elmar Hüseynovun məzarını ziyarət ediblər. Ziyarət zamanı maraqlı hadisə baş verib. Həbsdə olan bloger Mehman Hüseynovun həbs müddəti bugün bitdiyi üçün o, həbsxanadan çıxaraq Elmar Hüseynovun məzarını ziyarətə gedib. Bu gözlənilməz ziyarət hər kəsi təəccübləndirib. Jurnalistika ilə məşğul olan jurnalistlər, sonra vətəndaş cəmiyyətinin nümayəndələri, ümumiyyətlə Azərbaycanın demokratik inkişafda demokratik istiqamətində inkişafını istəyən hər bir adam Elmarın qətlində sarsıldı. Mehmanı salamlayıram. Mehman gəldi. Mehman keçən il buradan getdi. Sağ ol. Bəy, bir dənə mən. Sən yaxşı ol. Heç olsun. Mehman Hüseynovun bağışlayın mən. Birisi onu salamlayıram. Mən çox adam ki, o bizdən bir yerdə də bugün açığını gözləmirdim. Ki, onu buraxarlar və bu mərasimdə o iştirak edəcək. Amma bu özü də xoş bir əlamətdir və mən onu yenə salamlayıram. Mehman Hüseynovun qətli əlbəttə ki, bu siyasi bir aksiya idi və bunun arxasında təkcə Elmarı yox, bütün Azərbaycan mətbuatını susturmaq, onu qorxutmaq, onu bir çərçivəyə salmaq, onu öz yolundan çəkindirmək. Elmar bu yolu, yəni bu qətli, bu aksiyanı o düşünmüş şəkildə qəbul elədi. Onun aradan çıxmaq, qaçmaq, özünü xilas eləmək imkanları var idi. O isə bunu eləmədi. Mən qeyd eləmək istəyirəm ki, Ərəfədə o Brüsseldə idi. Brüsseldən qayıdanda da o bilirdi ki, və ona xəbərdar edirlər ki, gəlmə yenə. O gəldi. Yəni, bu ölümü, yəni, o bilə-bilə şüuru şəkildə qəbul elədi. Yəni, yolundan dönmədi. Faciədir. Bu, təkcə onun faciəsi, ailənin faciəsi yox. O, qara gündən 14 il zaman keçir. Həmin günü biz Azərbaycanın ən dəyərli vətəndaşlarından biri, ən istedadlı və cəsarətli jurnalistlərindən biri Elmar Hüseynovu itirdik. Və artıq bu qətlin əsas nəticələri hamısı bəllidir, bəlkə də çoxdan bəllidir. Əvvəla, hər kəs aydındır ki, bu qətli bu hakimiyyət, bu rejim, bu rejimin başında dayanan insanlar həyata keçiriblər. Çünki buna azacıq şübhəsi olanlar var idisə də, bu illər ərzində qətlin üstü açılsaydı, bu şübhələr aydınlığa qovuşardı. Ancaq üstü açılmamağı bir daha sübut edib ki, məhz bu rejim rəhbərləridir,